Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in. Rabbi şrahli sadri ve yassirli emri ve hlul ukdeten min lisani yafkahu kavli. Salamlayıram aziz ve hürmetli dinleyicileri. Sayfi Seccadiye təlimlerinin növbəti çıxışında Allah Teala bizi Quran və Əhl-i Beyt marifindən dünya və ahirət ayrı salmasın inşallah. Keçən çıxışda İmam Səccad əleyhissalamın gecə namazından sonra oxuduğu duanın əvvəl hissələrinə toxunduq 32-ci dua idi və bugün inşallah o həmin duanın ardına işarə edərək həmin duanın hissələrini oxuyub və ona aid olan bəzi məsələlərə işarə etmək istəyirəm. Bu hissədə İmam Səccad əleyhissalam Allahın əzəmətini xatırlatdıqdan sonra, Allahın əzəmətindən danışandan sonra insanın acizliyinə işarə edərək belə buyurur. Bismillahirrahmanirrahim. وَعَنَ عَبْدُ الزَّعِيفُ عَمَلًا وَالْجَسِيمُ عَمَلًا خَرَجْتُ مِنْ يَدَيَّ أَسْبَابُ الْوُسُولَاتِ إِلَّا مَا وَسَلَهُ رَحْمَتُكُ Mən isə əməli az və arzusu çox olan bəndəyəm ki, dünyada ahirət saadətinə qovuşmaq üçün vasitələr əlimdən çıxmış və onlara qovuşmaq üçün yeganə vasitə Sənin geniş rəhmətindir. Və təqəttəət ənni isəmul əmal illa mə ənə mu'təsimun bihi min əffuq. Necə gözəl İmam Səccad əleyhissalam Allah Teala ilə münacat edir, Allah Teala'ya xitab edir. Ümid bağlarım qırılmış və tənha ümidim ki, ona mən Ondan möhkəm yapışmışam, sənin əhvindir, sənin bağışlamağındır. Qallə indi ma ə'təddu bihi min taətik və kəsurə aleyyə ma əbu'u bihi min məsiyyətik. Əgər saysam sənə itayətkarlığım az və əgər etiraf etmək istəsəm, sənə qarşı günahım çoxdur. وَلَنْ يَزِيقَ عَلَيْكَ عَفْفٌ عَنْ عَبْدِكَ وَاِنْ اَسَاءَ فَأْفُ عَنِّي Günahkar olsa da bəndəni bağışlamaq sənin üçün çətin deyil. Belə isə məni əff et. اللَّهُمَّ وَقَدْ أَشْرَفَ عَلَى خَفَايَ الْعَمَالِ عِلْمُكَ İlahi, ilmin hər bir cizli əməldən xəbərdardır. وَنْكَشَفَ كُلُّ مَسْتُورٍ دُونَ خُبْرِكَ Və hər bir cizli iş sənin ilmin qarşısında aşkardır. وَلَا تَنْتَوِي عَنْكَ دَقَائِقُ الْأُمُورِ Ən xırda əməl belə nəzərindən yayılmır. وَلَا تَعْزُبُ عَنْكَ غَيِّبَاتُ السَّرَائِرِ Və cizli sirlər sənə məxfi deyil. İmam Səccad əleyhissalamın bu ilahi münacatında, bu gözəl Allahla razı niyaz etməsində bizlər üçün də çox ibrətli məsələlər var. İmam Səccad əleyhissalam Allahın o uca əzəmətini, ucalığını çatdırdıqdan sonra insan şünaslığa aid insanın bəzi məsələlərinə işarə edir. Birinci, bu da insanın arzuları tükənməzdir. İnsanın arzuları sonsuzdur və bu arzulara çatmaq üçün çox səhlənkarlıq edir. Baxmayaraq ki, Allah Taala öz işində və o uca məqama çatmaqda insan üçün heç nəyi əsirgəməyib. İnsanın səhlənkarlığıdır ki, onu əməllərindən saxlayır və Allaha yaxşı bəndə olmaqdan saxlayır. İmam Səccad əleyhissalam bu səhlənkarlığa işarə edir. Bu çox diqqətli olmalıyıq. Quran ayəsinə görə insanın dəyəri onun fəaliyyəti qədərdir. İnsanın əməlləri qədərdir. Salih əməlləri miqdarındadır. Əuzu billahi minəş-şeytanir-racim. Leysə lil-insani illə mə səə.
insan üçün o çalışmağından başqa bir şey qalmır. İnsanın dəyəri onun o çalışmağı miqdarındadır. İnsan nə qədər çalışır, nə qədər salih əməllər yerinə yetirir, bir o qədər insandır. Allah Taala o uca məqama çatmaq üçün heç bir şeyi əsirgəməyib, bizik öz səhlənkarlığımız nəticəsində, öz tənbəlliyimiz nəticəsində bu böyük nemətlərdən məhrum oluruq. Ancaq buna baxmayaraq İmam Səccad əleyhissalam bizə öyrədir ki, heç vaxt Allahın geniş rəhmətindən və Allahın geniş bağışlanmasından naümid olmayaq. Gördünüz necə İmam Səccad əleyhissalam bizə öyrədir. Əslində bu ibarələr bir növ biz insanların dilindən deyiləsi ibarətlərdir. İmam Səccad əleyhissalam bizə Allah qarşısında münacat etməyi öyrədir. O buyurur ki, mənim günahlarım çoxdur, saysam günahlarım çoxdur, itaətim isə azdır. Ancaq buna baxmayaraq sənə bağışlamaq yaraşır, sənə əff etmək yaraşır. Mən sənin o geniş rəhmətinə ümid varam. Allahın rəhmətinə və Allahın bağışlamasına ümidvar olmaq çox önəmli məsələlərdəndir ki, İmam Səccad əleyhissalam burada işarə eləyir və sonda bu məsələni önə çəkir. Gərək diqqətimizdə olsun ki, Allah bizim hər bir gizli əməllərimizə alimdir, hər bir gizli əməllərimizdən, niyyətlərimizdən xəbərdardır və insanın təkamül yolunda ən böyük maniyələrdən biri onun gizlində günah etməsidir və əgər insanın zihnində, insanın düşüncəsində, nəzərində həmişə bu mətləb olsa ki, Allah hər yerdə onunladır, Allah hər yerdə onu görür, insanın təkamül yolunda çox təsir edici əməllərdəndir ki, İmam Səccad əleyhissalam bu fəqərələrin son hissəsində bu mətləbi önə çəkib və bizə başa salmaq istəyir. Allah Taala bəndəlik yolunda hər birimizi müvəffəq eləsin və bizi özünün yaxşı bəndələrindən qərar versin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.